Salam əziz uşaqlar, xoş gördük hamınızı. Azərbaycan dilindən bugünkü mövzumuz Marafon qaçışının tarixi, Afina və Araxna mətnləri üzərində iş, qrammatikadan xəbər və onun ifadə vasitələri, xəbərin mübtəda ilə uzlaşması mövzularıdır. Beləliklə ilk mətnimiz Marafon qaçışının tarixi mətnidir. Mətni oxuyursunuz, mətindəki əsas fikirləri tezislər şəklində ifadə edirsiniz. Nümunə olaraq sizə bir neçə tezisi təqdim edirik, digərlərini isə özünüz müəyyənləşdirəcəksiniz. Birinci tezisimiz. Marafon qaçışı olimpiya oyunlarına daxil olan yüngül atletika yarışlarından biridir. Əvvəllər Yunanıstanda marafon qaçışı idman növü olmamışdı və bu ifadənin yaranması müəyyən bir tarixi hadisə ilə bağlıdır. Miladdan öncə 490-cı ildə Yunanıstanın Marafon şəhəri yaxınlığında Yunanıstanla Əhəmənlər arasında döyüş olur. Döyüşdə Yunanlar qalib gəlir və Yunan döyüşçüsü Filippid bu xəbəri Afinaya çatdırmaq üçün 40 km məsafəni dayanmadan qaçır. Bu ilk tezislərdir. Sizə tezislərin necə yazılması forması nümunə kimi göstərdik. Digərlərini isə özünüz müəyyənləşdirəcəksiniz. Dərsliyinizdə belə bir tapşırıq sizə təqdim olunub. Marafon döyüşünə neçə il sonra marafon qaçışı olimpiya oyunlarına idman növü kimi təsis edildi. Mətni diqqətlə oxuyanda görəcəksiniz ki, orada iki informasiya var. Birinci informasiyamız budur. Marafon döyüşü eramızdan əvvəl 490-cı ildə baş vermişdi. İkinci hökmə görə 1896-cı ildə Afinada keçirilən ilk beynəlxalq olimpiya oyunlarında marafonu idman növü kimi təsis edirlər. Və nəticə olaraq neçə il sonranı müəyyənləşdirmək üçün siz artıq tarix dərslərindən bilirsiniz ki, miladdan öncə olan illəri çıxmaq yox, toplamaq lazımdır ki, illər arasındakı fərqi müəyyənləşdirəsiniz. Beləliklə, 1896 və 490-cı illəri biz topluyuruq, əlimizdə 2386 il qalır. Növbəti mətnimiz Afina və Araxna mətnidir. Sizə özünüzün sual tərtib etməyiniz tapşırılır və bunun üçün mətn hissələrə bölünür. Bölünmüş hissələr sizə təqdim olunur. Birinci hissə mətn daxili suala qədər, ikinci hissə mən buradayım Araxna cümləsi daxil olmaqla, üçüncü hissə zeytun yarpaqlarından hürülmüş çələnglə çərçivəyə saldı cümləsi daxil olmaqla və dördüncü hissə mətnin sonuna qədər. Beləliklə, ilk mətn daxili suala qədər olan hissə üçün yazılmış sualları sizə təqdim edirik və növbəti hissələn suallarını isə özünüz hazırlamalısınız. Afina və Poseidon arasında nə üçün yarış təşkil edildi və nə üçün şəhərə Afinanın adı verildi? Hər iki suala cavab verməklə birinci hissədəki informasiyanı siz ötürmüş olacaqsınız. Biz sizinlə cümlənin qrammatik əsası haqqında artıq öyrənmişik. Mübtəda və onun ifadə vasitələri haqqında danışmışıq. Bugün isə biz xəbər və onun ifadə vasitələri haqqında danışacağıq. Xəbər cümlənin baş üzvüdür, mübtədanın icra etdiyi hərəkəti və mübtədaya aid olan hökmü bildirir. Nə etdi, nə oldu, nə edəcək, nə olacaq müxtəlif zaman və formalarda suallara, eyni zamanda kimdir, nədir, neçədir, neçəncidir və s. suallara cavab verir. Xəbər ifadə vasitəsinə görə iki cür olur. Feili xəbər və ismi xəbər. Feili xəbər feillərlə və frazoloji birləşmələrlə ifadə olunur və feilin sualına cavab verir. Nə etdi, nə edir, nə olacaq və s. Məsələn, nümunəyə diqqət yetirək. Əhməd danışır. Nə edir? Danışır. Gördüyünüz kimi xəbər şəklində olan feillə ifadə olunub. Kim danışır? Mübtəda. Danışır, feili xəbərdir. Küçələri suladılar. Nə etdilər? Suladılar. Cümlənin xəbəridir. Feillə ifadə olunub və feili xəbər hesab edilir. Kim suladı? Onlar. Cümlənin mübtədası var, lakin burada iştirak etmir. İsmi xəbər isə mübtədaya aid olan hökmü və ya məlumatı bildirir. Kimdir, nədir, necədir, neçəncidir, hansıdır və digər suallara cavab verir. Nümunəyə diqqət yetirək. Yarışda qalib gələn Əhməddir. Kimdir? Əhməddir. Kim Əhməddir? Yarışda qalib gələn. Gördüyünüz kimi Əhməddir cümlənin xəbəridir və kimdir suana cavab verib, isimlə ifadə olunub. Uşaqlar aşağıdadır. Uşaqlar haradadır? Aşağıdadır. Kim aşağıdadır? Uşaqlar. Aşağıdadır cümlənin xəbəridir. Haradadır suana cavab verir, zərflə ifadə olunub. Belə xəbərlər, ismi xəbərlər adlanır.
Növbəti tapşırığa diqqət yetirək. Sual verməklə xəbərin ifadə vasitələrini müəyyənləşdirək. Dağın başında bir maral durmuşdu. Nə etmişdi? Durmuşdu. Nə maral? Durmuşdu cümlənin xəbəridir. Feillə ifadə olunub, feili xəbərdir. Arif mənim ən yaxın dostumdur. Kimdir? Dostumdur. Cümlənin xəbəridir. Kim dostumdur? Arif cümlənin mübtədasıdır. İsmi xəbərdir. Kəndimizin havası çox təmizdir. Necədir? Təmizdir. Cümlənin xəbəridir. Nə təmizdir kəndimizin havası? Gördüyünüz kimi necədir sualına cavab verir. Sifətlə ifadə olunub. İsmi xəbərdir. O həmişəki kimi irəlidədir. İrəlidədir. Hardadır? Zərflə ifadə olunmuş ismi xəbərdir. Kim irəlidədir? O cümlənin mübtədasıdır. Səndən tələb etdiyim yalnız budur. Nədir? Budur. Nə budur? Səndən tələb etdiyim budur cümlənin xəbəridir. Əvəzliklə ifadə olunub və ismi xəbərdir. Nərgizin atası neft mühəndisidir. Nərgizin atası kimdir? Neft mühəndisidir. Neft mühəndisidir cümlənin xəbəridir. Söz birləşməsi ilə ifadə olunub. Kim neft mühəndisidir? Nərgizin atası. Ən böyük arzumuz torpaqlarımızı azad görməkdir. Ən böyük arzumuz nədir? Torpaqlarımızı azad görməkdir. Nə arzumuz cümlənin mübtədasıdır. Gördüyünüz kimi söz birləşməsi ilə ifadə olunub. Beləliklə, gəlin ümumiləşdirək ki, xəbərlər nüansın itkisələri ilə ifadə oluna bilər. Feili xəbərlər, feilin şəkilləri ilə və frazoloji birləşmələrlə, ismi xəbərlər isə isim, sifət, zərf, əvəzlik və söz birləşmələri ilə ifadə oluna bilər. Növbəti tapşırığa diqqət yetirək. Xəbərləri tapın və feilin hansı şəkilləri ilə ifadə olunduğunu müəyyənləşdirin. Dostunla düşmənçi edənlərdən özünü qoru. Nə et? Qoru. Kim? Sən? Cümlənin mübtədasıdır, lakin cümlədə iştirak etməyib. Qoru cümlənin xəbəridir, feili xəbərdir və əmr şəklində olan feillə ifadə olunub. Komandamız yarışda mütləq qalib gəlməlidir. Nə etməlidir? Qalib gəlməlidir və qalib gəlməlidir cümlənin xəbəridir, vacib şəkildə olan feillə ifadə olunub. Kaş bütün uşaqlar xoşbaxt ola. Nə edə? Xoşbaxt ola cümlənin xəbəridir, arzu şəklində olan feillə ifadə olunub, feili xəbərdir. Kim xoşbaxt ola? Uşaqlar cümlənin mübtədasıdır. Əskərlər hərbi parada hazırlaşırdılar. Nə edirdilər? Hazırlaşırdılar. Kim? Əskərlər cümlənin mübtədasıdır. Xəbər şəklində olan feillə ifadə olunub və feili xəbərdir. Sabah muzeyə ekskursiya gedəsiyik. Nə edəsiyik? Gedəsiyik cümlənin xəbəridir. Lazım şəklində olan feillə ifadə olunub. Feili xəbərdir. Kim gedəsidir? Biz. Cümlənin mübtədası iştirak etmir. Mən yayda kəndə gedəcəyəm. Nə edəcəyəm? Gedəcəyəm. Kim? Mən cümlənin mübtədasıdır. Gedəcəyəm cümlənin xəbəridir və xəbər şəklində olan feillə ifadə olunub. Belə ümumiləşdirmə aparaq, feili xəbərlər feili müxtəlif şəkillərində olan feillərlə ifadə oluna bilər. Növbəti mövzumuz xəbərin mübtədə ilə şəxsə və kəmiyyətə görə uzlaşmasıdır. Bildiyimiz kimi, xəbər mübtədə ilə şəxsə və kəmiyyətə görə uzlaşır. Bu nə deməkdir? Yəni, biz əgər mübtədanı birinci şəxsin təkində işlədiriksə, xəbərimiz də birinci şəxsin təkinin şəxs şəkilçisini qəbul etməlidir. Yəni, mən gedirəm deyirik, mən gedirsən və ya mən gedirik demək olmaz. Bizdə birinci, ikinci şəxsin təkində və cəmində xəbər mübtədə ilə həmişə şəxsə və kəmiyyətə görə uzlaşır. Kəmiyyətə görə uzlaşmada üçüncü şəxsin cəmində xəbərlə mübtədə arasında bəzi məqamlarda uzlaşma pozula bilər. Hansı məqamlardır? Gəlin ona diqqət yetirək. Beləliklə, əgər üçüncü şəxsin cəmində mübtədə insana aid olan isimlə ifadə olunubsa, onda xəbər mübtədə şəxsə və kəmiyyətə görə uzlaşır. Yəni, şagirdlər sərgidəki eksponatlara diqqətlə baxırdılar. Nə edirdilər? Baxırdılar cümlənin xəbəridir. Kim? Şagirdlər cümlənin mübtədasıdır. Mübtədə üçüncü şəxsin cəmində ifadə olunub və baxırdılar feili də onunla kəmiyyətə görə uzlaşıb. Əgər xəbər heyvan və quşa aid olan mübtədalarla ifadə olunursa,
onda xəbər kəmiyyətə görə mübtəda ilə uzlaşa da bilər, uzlaşmaya da. Nümunəyə diqqət yetirək. Quşlar uçuşurdu, quşlar uçuşurdular. Gördüyünüz kimi quşlar sözü üçüncü şəxsin cəmindədir və quşa və heyvana aid olan sözlə ifadə olunub. Və hər iki halda, yəni quşlar uçuşurdu, burada kəmiyyətə görə uzlaşma pozulub. Quşlar uçuşurdular, burada kəmiyyətə görə uzlaşma pozulmayıb. Lakin heç bir halda bu qayda pozuntusu hesab edilmir. Növbəti nümunəmiz mübtəda cansız əşyalara aid olan sözlərlə ifadə olunursa, kəmiyyətə görə uzlaşma həmişə pozulur və bu düzgün hesab edilir. Nümunəyə diqqət yetirək. Küləyin təsirindən yarpaqlar yerə töküldü. Nə etdi? Töküldü, nə yarpaqlar? Gördüyünüz kimi, yarpaqlar cansız əşya ilə ifadə olunmuş mübtədadır. Üçüncü şəxsin cəmindədir. Xəbər isə üçüncü şəxsin təkindədir. Gördüyünüz kimi, xəbər mübtəda ilə kəmiyyətə görə uzlaşmayıb. Mübtəda cəmdə, xəbər isə təkdədir. Bu, qayda pozuntusu hesab edilmir, tamamilə qrammatik normaya uyğun gəlir. Gözümüzün önündə günlə-günə yeni binalar ucalırdı. Nə edirdi ucalırdı cümlənin xəbəridir, nə binalar cümlənin mübtədasıdır. Binalar cansız əşyana ifadə olunub və üçüncü şəxsin cəmindədir və müşahidə edirik ki, xəbər kəmiyyətə görə mübtəda ilə uzlaşmayıb. Keçdiyimiz materialı möhkəmlətmək üçün növbəti tapşırığa diqqət yetirək. Beləliklə, sizə cümlələr təqdim olunur və həmin cümlələrdə xəbəri mübtəda ilə kəmiyyətə görə uzlaşıb-uzlaşmadığını müəyyənləşdirməliyik. Cümlələrə diqqət yetirək. Qarışqalar yuvalarına yem daşıyırdılar. Nə edirdilər? Daşıyırdılar. Nə? Qarışqalar cümlənin mübtədasıdır. Gördüyünüz kimi, mübtəda heyvana aid olan sözlə ifadə olunub, üçüncü şəxsin cəmindədir və xəbər mübtəda ilə həm şəxsə, həm də kəmiyyətə görə uzlaşıb. Xatırladaq ki, əgər burada qarışqalar yuvalarına yem daşıyırdı şəklində yazılsaydı, bu da tamamilə qaydaya uyğun olacaqdı. Bülbüllər bağda səs-səsə vermişdi. Nə etmişdi? Səs-səsə vermişdi. Nə bülbüllər? Burada da bülbüllər heyvana aid olan sözlə ifadə olunub, üçüncü şəxsin cəmindədir və bu cümlədə isə xəbər kəmiyyətə görə mübtəda ilə uzlaşmır. Belə ki, xəbər təkdə, mübtəda isə cəmdədir. Yaz gəldi, ağaclar çiçəkləndi. Gördüyünüz kimi quruluşca mürəkkəb cümlədir. Yaz gəldi və ağaclar çiçəkləndi cümlələrindən ibarətdir. İkinci cümləyə diqqət yetirək. Ağaclar çiçəkləndi. Nə etdi? Çiçəkləndi cümlənin xəbəridir. Nə ağaclar cümlənin mübtədasıdır. Ağaclar üçüncü şəxsin cəmindədir və cansız əşyaya aid olan isimlə ifadə olunduğuna görə xəbər mübtəda ilə kəmiyyətə görə uzlaşmır və bu tamamilə qaydaya uyğundur. Şagirdlər səhər tezdən məktəbə tələsirdilər. Nə edirdilər? Tələsirdilər. Kim? Şagirdlər cümlənin mübtədasıdır. İnsana aid olduğu isimlə ifadə olunduğu üçün xəbər mübtəda ilə belə halda həmişə kəmiyyətə görə uzlaşır. Aylar, illər bir-birini əvəz edir. Nə edir? Əvəz edir. Nə aylar, nə illər? Cümlənin həmcins mübtədalarıdır. Cansız əşyələ ifadə olunduğuna görə xəbər kəmiyyətə görə mübtəda ilə uzlaşmır. Əziz uşaqlar, beləliklə də növbəti dərs ilimiz başa çatdı. Ümid edirik ki, bu dərs ili də sizin üçün çox faydalı oldu. Siz bir çox bilik və bacarıqlar əldə etdiniz. Yayda sizə yaxşı-yaxşı istirahət etməyi və növbəti dərsinə bol enerjili başlamağı arzu edirik. Yayda vaxtınızı səmərəli keçirmək üçün, müxtəlif bədii əsərləri oxumaq üçün sizə nümunələr təqdim edirik. Sağ olun, yenidən görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu mümkün halların sayı və əlverişli halların sayıdır. Hadisənin baş verməsi ehtimalını hesablayarkən, hesablanma zamanı mümkün halların sayı və əlverişli halların sayından istifadə edəcəyik. Hadisənin baş verməsinin iki halı var. Mümkün halların sayı və əlverişli halların sayı. Mümkün halların sayı. Hadisənin baş verməsində mümkün olan bütün halların sayına deyəcəyik. Əlverişli halların sayı, mümkün halların sayı içərisindən məsələnin şərtinə uyğun olaraq tələb olunan halların sayına baxacaq. Nümunə birə diqqət edin. 4 yaşıl, 6 sarı şardan təsadüfən seçilən bir şarın
sarı olması hadisəsi. Deməli, bizə verilən yaşıl şarların sayı 4, sarı şarların sayı 6-dır və bu məsələnin şərtinə uyğun 4 və 6-nın cəmi 10 etdiyi üçün mümkün halların sayı 10-dur. Onda əlverişli halların sayı sarı şarların sayı ilə eyni olacaq, yəni 6. İkinci nümunəyə diqqət edək. 0, 8 və 5 rəqəmlərindən istifadə etməklə 2 rəqəmli ədədləri yazmaq, 3 rəqəmli ədədləri yazmaq lazımdır. Yəni, yazılışında 0, 8, 5 olan 2 rəqəmli ədədlər üçün mümkün hallar, 3 rəqəmli ədədlər üçün mümkün halların sayını tapmaq lazımdır. Qeyd edirəm ki, bu cür məsələlərdə məsələnin şərtinə diqqətlə baxmaq lazımdır. Əgər məsələnin şərtində təkrar sözü varsa, yəni 8, 8, 5, 5 istifadə olunması tələb olunursa, onda rəqəmləri təkrarından istifadə etməklə mümkün halları da yazmaq lazımdır. Bu, onların sayının çoxluğu deməkdir. Əgər məsələnin şərtində təkrar sözü yoxdursa, yəni hər rəqəmdən bir dəfə istifadə etmək lazımdırsa, onda mümkün halların sayı az olacaq. Onları qeyd etsək, 0, 8, 0, 5. Yəni, yazılışında 0, 8, 0, 5 olan bu cür yazılış 2 rəqəmli ədəd sayılmadığı üçün 8, 0, 8, 5 və 5, 0, 5, 8. Deməli, yazılışında 0, 5 və 8 mütləq iştirak edirsə, yəni təkrarsızdırsa, onda mümkün halların sayı 80, 85, 50 və 58 olmaqla 4 dənədir. İndi isə 3 rəqəmli ədədlərə baxaq. Yenə 0, 8, 5, 0, 5, 8, 3 rəqəmli ədəd sayılmadığı üçün bu halları mümkün hal olaraq saymırıq. 8 ilə başlayan 8, 0, 5, 8, 5, 0, 5 ilə başlayan 5, 8, 0, 5, 0, 8 olmaqla yenə də 4 dənə mümkün hal yazmaq olar. Üçüncü nümunəyə diqqət edək. Məryəm, ağ, qırmızı və sarı rəngli 3 oyuncağını neçə fərqli üsulla düzə bilər? Məryəmin oyuncaqlarını 1, 2, 3 rəqəmləri ilə nömrələsək, yəni 1, 2, 3 rəqəmlərindən istifadə etməklə mümkün variantların sayını tapmaq lazımdır. Yəni, Məryəm ağ, qırmızı və sarı olmaqla oyuncaqlarını neçə cür üsulla düzə bilər? Onun üçün, birinci ağ rəng olmaqla ağ, qırmızı, sarı, ağ, sarı, qırmızı. Digər, birinci qırmızı olmaqla ağ, sarı, qırmızı, sarı, ağ. Və üçüncü variantda birinci sarı olmaqla ağ, qırmızı, sarı, qırmızı, ağ. Beləliklə, Məryəm ağ, qırmızı və sarı rəngli 3 oyuncağını 1, 2, 3, 4, 5, 6 variantda düzə bilər, təbii ki, müxtəlif variantlar olmaqla. Dördüncü nümunəyə baxaq. A, B tam ədədlərdir. Əgər A, B hasili müsbət olarsa, onların işarələri üçün variantların sayını, A, B hasili sıfırdan kiçik olarsa, A və B ədədləri üçün işarələrin variantlarına baxaq. Biz bilirik ki, eyni işarəli ədədlərin hasili həmişə müsbət olur. Bu, o deməkdir. A və B müsbət olanda hasil müsbət olacaq. Digər tərəfdən A və B mənfi olanda hasil müsbət olacaq. Yəni, iki variant mümkündür. Digər tərəfdən A, B hasili mənfidir. Biz bilirik ki, iki müxtəlif işarəli ədədlərin hasili mənfi olur. Ona görə A müsbət, B mənfi, A mənfi, B müsbət olmaqla hasil mənfi olacaq. Yəni, iki fərqli variant mümkündür. Beşinci nümunəyə diqqət edək. Məsələlər həllində istifadə olunan bir nümunədir və olduqca maraqlıdır. İki zər atıldıqda bütün mümkün variantlara baxaq. Biz bilirik ki, zərin üzlərində 1, 2, 3, 4, 5 və 6 olmaqla rəqəmlər yazılır. Bu, o deməkdir. Zərin birində 1 düşsə, digərində 1, birində 1, digərində 2,
Birində 1, digərində 3, birində 1, digərində 4, birində 1, digərində 5 və nəhayət birində 1, digərində 6 düşə bilər. Bu qanuna uyğunluğu 2, 3, 4, 5 və 6 üçün davam etdirsək, hər birində eyni variant almış oluruq. Və bu qanuna uyğunluğa əsasən deyə bilərik ki, 2 zər atıldıqda ümumi halların sayı, yəni bütün mümkün halların sayı 36 dənədir. Yəni 2 zər atıldıqda bir zərin üzərində 1, digərində 1, birində 1, digərində 2 və s. bu şəkildə davam etsək və hər bir hal üçün təkrarlasaq, ümumi halların sayı, yəni bütün mümkün halların sayı 36 dənə olacaq. 6-cı nümunəyə diqqət edək. Bir oyun zəri atıldıqda üzə 3-dən böyük halın düşmə hadisəsini. 1, 2, 3, 4, 5, 6. Bu xallar bir zərin üzərində yazılan xallardır. 3-dən böyük xalların 4, 5, 6 olması məlumdur. Bu o deməkdir. Bir oyun zəri atıldıqda üzə 3-dən böyük halın düşməsi hadisəsi üçün mümkün halların sayı 3 dənədir. İndi isə olduqca maraqlı olan 7-ci nümunəyə diqqət edək. 2 oyun zəri atıldıqda yuxarı üzlərə düşən xallar cəminin 8-dən çox olması hadisəsinin mümkün və əlverişli halların sayına baxaq. Birinci, bütün mümkün halların sayı 36-dır, çünki onu 5-ci nümunədə yazaraq göstərdik. Yəni 2 zər atıldıqda bütün mümkün halların, bütün mümkün variantların sayı 36-dır. Bizdən xallar cəminin 8-dən böyük olması hallarının sayı tələb olunur. Yəni, 2 zər atıldıqda üzlərə düşən xallar cəminin 8-dən çox olması hadisəsi. 8-dən çox olan xallar 9, 10, 11 və 12-dir. Yəni, zərlərin üzərində olan xalların cəminin 9 olması üçün variantlara baxaq. 1 ilə, 2 ilə mümkün variant yoxdur. Çünki, 1 ilə ən çox 6-nın cəmi 7 eləyir, 2 ilə ən çox 6-nın cəmi 8 eləyir, ona görə 3-dən başlayırıq. 3 ilə 6, yəni zərin birində 3, digərində 6, 4 ilə 5, 5 ilə 4, 6 ilə 3. Qeyd etmək istəyirəm ki, 3, 6, 6, 3, 4, 5, 5, 4 variantları fərqlidir, çünki birinci zərdəki xallar və ikinci zərdəki xallar üzrə yazırıq. Digər tərəfdən, xallar cəminin 10 olması üçün variantları yazaq. 3 ilə variant yoxdur, çünki ən çox 3 üstə gəl 6, 9 eləyir. Ona görə 4 ilə 6, 5 ilə 5 və 6 ilə 4 olaraq yazırıq. 11 olması hadisəsi 5 ilə 6, 6 ilə 5 və nəhayət, 12 olması hadisəsi 6 və 6 olanda mümkündür. Beləliklə, 2 zər atılarkən üzlərə düşən xallar cəminin 8-dən böyük olması hadisəsi mümkün halların sayı 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə oldu. Əziz şagirdlər, beləliklə, dərsliyinizdə olan son mövzunu da bu gün sizinlə öyrəndik. Təbii ki, sinif şəraitində olduğu kimi əlverişli, faydalı olmasa da, tətil müddətində hər bir müəllim əlindən gələni etdi ki, siz tətil müddətində dərsdən kənar qalmayasınız. Yay tətilində video dərsləri təkrar-təkrar izləməklə 6-cı sinif proqramını daha da yaxşı mənimsəmiş olarsınız və dərsləri izlədikdən sonra hər bir dərsə uyğun dərslikdə olan tapşırıqları, əlavə vəsaitlərdən tapşırıqlar seçməklə onları mütləq həll edin. 7-ci sinifdə məktəbimizdə görüşənədək. Sağ olun. Salam, xoş gördük, əziz 6-cılar. Bugün biz sizinlə müəyyən tapşırıqlara aydınlıq gətirəcəyik. Gəlin, birinci tapşırığımıza diqqətlə baxaq. Gördüyünüz bu təsvirdə iki cihaz göstərilmişdir.
Şəkildə təsvir olunmuş cihazların göstərişini təyin edin. Bu tapşırığı yerinə yetirmək üçün siz əvvəlcə bu cihazların hansı fiziki kəmiyyətləri ölçdüyünü bilməlisiniz. Xatırlayırsınızsa, bu temperaturu ölçmək üçün termometr, bu isə həcmi ölçmək üçün menzurkadır. Əvvəlcə nəyə diqqət edəcəyik? Biz cihazın bir bölgüsünün qiymətini təyin etməliyik. Gəlin sizinlə bir yerdə bir bölgünün qiymətini tapmağa cəhd edək. Bunun üçün biz cihazın istənilən iki qonşu rəqəmindən, məsələn, 40 və 30 və ya 30 ilə 20-ni götürürük. Böyükdən kiçiyi çıxıb, xətlər arasındakı bölgülərin sayına aldığımız rəqəmi bölərək bir bölgünün qiymətini təyin edirik. Bir bölgünün qiymətini təyin etdikdən sonra isə həmin cihazın göstərişinin harada dayandığını diqqətlə izləyib, bir bölgünün qiymətinə uyğun olan rəqəmi tapırıq. Siz bunu həm termometr üzərində, həm menzurka üzərində yerinə yetirəcəksiniz. Daha bir tapşırıq. Bu tapşırıqda isə bir məsələyə aydınlıq gətirəcəyik və bu məsələni həll etmək üçün lazım olan mühüm bacarıqları bir də yenidən təkrar edəcəyik. Əgər siz məsələ həll edirsinizsə və bu məsələ hesablama məsələsidirsə, birinci növbədə məsələni diqqətlə oxuyursunuz. Cismin kütləsi 1 kilogram 930 gram, həcmi isə 100 santimetr kubdur. Cismin sıxlığı nə qədərdir? O, hansı materialdan hazırlanıbdır? İndi biz bu məsələni həll etmək üçün məsələni oxuduqdan sonra ona uyğun şərtləri gördüyünüz kimi yazmalıyıq. Və burada bizdə hansı bacarıqlar formalaşmalıdır? Birinci, verilmiş hər bir rəqəmə uyğun kəmiyyəti tapıb, kəmiyyətin şərti işarəsini yazıb, verilirin altında sıra ilə yazmalıyıq. Yəni, cismin kütləsi 1 kilogram 930 gramdır və kütləni biz M hərfi ilə işarə edirik. 1 kilogram 930 gramı yazdıqdan sonra isə mütləq çevirmə apararaq kütləni kilogramla ifadə etməliyik. Daha sonra isə məsələnin şərtində cismin həcmi verilib. Həcmə uyğun şərti işarəni yazıb, həcmin qiymətini də yerləşdiririk və cismin sıxlığı nə qədərdir? Soruşulduğundan sıxlıq sual. İkinci bir sualımız isə o hansı metaldan, hansı maddədən hazırlandığıdır. Bundan sonra artıq uyğun düsturu yazmaq sizin öz öhdənizə atılıb. Uyğun düsturu yazıb və verilənləri həmin düsturda yerinə yazaraq hesablama aparırsınız. Aldığınız cavabı burada yerinə yazaraq, sonra dərsliyimizdə olan sıxlıq cədvəlini açırıq, həmin rəqəmə uyğun maddəni oradan tapıb, bunun hansı metaldan hazırlandığını yenə də cavab hissəsində qeyd edirik. Daha bir məsələ. Gördüyünüz kimi, bu məsələnin tipi tamam başqadır. Burada bir neçə hadisələr verilib və nə qeyd edilir? Hadisələri cədvəlin müvafiq sütunlarında qeyd edin. Siz müxtəlif fiziki hadisələri öyrənmişsiniz. Bunların içərisində mexaniki, səs, maqnit, istilik hadisələri ilə siz artıq tanışsınız və burada verilənlərin hər birisini bu cədvələ uyğun yazmaq sizə tapşırılır. Bu hansılardır? Qızdırıcı otağı qızdırır. Ay yerin ətrafında fırlanır. Maqnit dəmiri cəzb edir. Yelləncək yellənir. Quşlar oxuyur. Buz
əriyir. Siz bir-bir bunların hansı fiziki hadisəyə aid olduğunu bu cədvəldə yerləşdirməlisiniz. Daha belə bir məsələ. Yusif yuxudan ayıldı. Dan yeri ağarır. Hava işıqlanırdı. O, cəld paltarını geyinib eyvana çıxdı. Sərin külək əsirdi. Yarpaqların xışıltısı, quşların cəhcəhi ətrafı bürümüşdü. Yusif dərindən nəfəs alıb öz-özünə pıçıldadı. Təbiət necə də gözəldir. Mətndə hansı hadisələr təsvir olunub? Siz həmin hadisələri seçərək bu hissədə həm yazır, həm də bu hansı hadisələri xarakterizə etdiyini tapırsınız. Bəlkə bir cümləsini biz sizinlə bir yerdə edək. Yusif yuxudan ayıldı. Dan yeri ağarır. Dan yeri ağarır. Bu hansı hadisədir? Xatırlayırsınızsa, bu artıq işıq hadisəsidir. Hava işıqlanırdı. Bu da işıq hadisəsidir. Yerdə qalan hissələri isə siz sərbəst şəkildə özünüz yerinə yetirməyə cəhd edin. Burada isə sizə bir şeir parçası verilibdir və bu şeir parçasında hansı hadisə təsvir olunub. Şeiri mən oxuyacağım, siz diqqətlə dinləyin və bu hansı hadisə olduğunu tapın. Rəngi rəngə qatarsan, yeni bir rəng alarsan. Kətan üstə dünyanı sən yenidən qurarsan. Yəqin ki, artıq bunun nə olduğunu tapdınız. Bu məsələdə isə şarı yun parçaya sürtdükdə, şarın səthində müsbət yüklərin sayı 15, mənfi yüklərin sayı 9 olmuşdur. Şar hansı yüklə elektriklənmişdir? Həmin şarın burada təsviri verilib və o elektriklənərək biz sizinlə əvvəlki dərslərimizdə bu haqda araşdırma aparmışdıq. Xırda kağızları özünə cəlb edir. Və biz əvvəlki dərslərimizdən iki növ elektrik yükünün olduğunu söyləmişdik. Bundan başqa biz atomun quruluşu haqqında danışanda söylədik ki, əgər atom xarici elektron təbəqəsindən elektron itirirsə müsbət iona, elektron qəbul edirsə mənfi iona çevrilir. Bu dediklərimizi əsas götürərək siz bu şarın hansı yüklə elektrikləndiyini asanlıqla tapacaqsınız. İndi isə bir uyğunluğu müəyyən edək. Siz bilirsiniz ki, bizim məsələ tiplərinin içərisində uyğunluğu müəyyən etmək də var və sizinlə birlikdə bu məsələyə də aydınlıq gətirək. Şəkildə hansı enerji mənbələrindən istifadə olunub? Uyğunluqda fikir verirsinizsə, 4 bənd verilib, amma 5 şəkil var. Ola bilsin ki, bu şəklin ikisi bir bəndə gedə bilər. Ola bilsin ki, bu şəklin 4-ü işlənər, 1-i işlənməz. Buna siz işləyən zaman diqqətlə nəzər yetirin. Birinci, günəşin, suyun, neftin və atomun. Və şəkillərə diqqətlə baxıb, həmin şəkillərə uyğun bəndləri bu rəqəmlərin qarşısından yazmaq sizin öz öhdənizə atılır. Əziz uşaqlar, qarşıdan yay tətili gəlir. Yay tətilində asidə vaxtlarınızı maraqlı təşkil etmək üçün virtual məktəbə daxil olaraq dərslərimizə uyğun olan tapşırıqları həll etməyi unutmayın. Bundan başqa, yay ərzində, bu il müddətində öyrəndiklərimiz bilikləri bacarığa tətbiq etmək üçün və gününüzü maraqlı keçirmək üçün müəyyən layihələr də işləyə bilərsiniz. Bu layihələrdən bir neçəsini mən burada nümunə olaraq sizə göstərirəm.
Amma ola bilər ki, siz daha maraqlı nələrsə tapa bilərsiniz. Və eyni zamanda bilin ki, siz bu layihələri işlətmək üçün heç də pul xərcləməyə ehtiyac yoxdur. Evinizdə olan, artıq istifadə olunmuş əşyalara ikinci həyat verərək maraqlı işlər görmək olar. Gəlin sizinlə baxaq. Bax, gördüyünüz bu layihədə plastik butulka və plastik butulkanın qapaqlarından çöplərdən və rezindən istifadə edərək hərəkət edə bilən kiçicik bir avtomobil hazırlanıb. Bu gördüyünüz balaca avtomobil isə kiçik maşının təkərlərindən və kiçicik günəş batareyasından hazırlanıb. Bunu siz özünüz də asanlıqla hazırlaya bilərsiniz və günəşin altına qoyduqda heç bir hərəkət vermədən özü günəşdən aldığı enerjini mexaniki enerjiyə çevirərək çox gözəl hərəkət edir ki, siz indi videoda da ona baxacaqsınız. Bu gördüyünüz mancanaq isə dondurma çöplərindən və rezindən istifadə edərək hazırlanıb. Bu hissəsində isə butulka qapağı qoyulubdur və onun içərisinə hər hansı bir əşyanı qoyub, əlinizlə aşağıya endirdikdə çox uzaq məsafələrə hərəkət edər. Gəlin, bu balaca velosipedə də diqqətlə baxaq. Adi, plastik, banka qapaqlarından və çöplərdən termoklay vasitəsilə hazırlanmış bu velosiped İndi siz videoda görəcəksiniz ki, necə gözəl hərəkət edir. Bu tipli layihələri işləyərək, daha yeni nələrsə düşünərək, maraqlı əşyalar hazırlayaraq bizim elektron poçtumuza göndərməyi unutmayın. Sizin hazırladığınız bu əşyalar bizim üçün çox maraqlıdır. Sağ olun! Sizə gözəl yay istirahəti və can sağlığı arzulayıram. Diqqətinizə görə sağ olun. Salam əziz şagirdlər. Bu günlərin bizim sonuncu dərs günümüzdür. Bugün biz bir il ərzində keçdiyimiz bütün mövzuları kompleks şəkildə nəzərdən keçirib ümumi nəticələr əldə etməyə çalışacaq. Bilirsiniz ki, 6-cı sinifdə siz əsasən 3 tarixi formasiya keçdiniz. Bunlar ibtidai icma quruluşu, quldarlıq quruluşu və feodalizm quruluşu adlanır. Uşaqlar, ümumiyyətlə formasiya iqtisadi, ictimai inkişaf mərhələləri mənası verən bir ifadədir və biz 6-cı sinifdə ilk öncə ibtidai icma quruluşunu və daha sonra quldarlıq quruluşunun xüsusiyyətlərini mənimsədik və az da olsa feodalizmin yaranmasını gördük. Çünki bizim kitabımızda hadisələr bizim eranın 5-ci əsrinə qədər davam etmişdir və beləliklə siz feodalizmin yaranma mərhələsini də görmüş oldunuz. Bilirsiniz ki, İbtidai icma quruluşunun bir çox xüsusiyyətləri vardır. Bu xüsusiyyətlər içərisində bəzi önəmli xüsusiyyətləri qeyd etmək istəyirəm. Həmən dövrdə bilirsiniz ki, insanlar arasında istismar yox idi və dolayısıyla insanlar bir yerdə yaşayırdılar daha çox, birgə əməklə məşğul olurdular və demək, əldə etdikləri məhsullar bərabər şəkildə bölünürdü. Təbii ki, sonrakı dövrdə ibtidai icma quruluşunda artıq bərabərsizlik yaranmağa başlayır və bu bərabərsizlik nəticəsində daha sonrakı dövrdə ibtidai icma quruluşu dağılır və onu quldarlıq quruluşu əvəz edir. Daha sonrakı dövrdə artıq quldar dövlətlər meydana gəlir və quldarlıq quruluşu dediyimiz dövrdə artıq əsasən qul və quldarlar arasında münasibətlər ön plana çıxır.
Amma sonraki dövrdə qulların sayının artması və quldarlıq təsərrüfatının tənəzzülünə gətirib çıxarır. Daxili böhran nəticəsində qulların get-gedə öz demək bu əməyə qarşı olan soyuq münasibəti istər-istəməz həmən sahədə böhrana səbəb olur və sonraki dövrdə düzdür, quldarlar qullara torpaq paylatmağa çalışsa da, onları müəyyən azadlıqlar verməyə çalışsa da, bu böhranın qarşısını almır və sonraki dövrdə də köçəri tayfaların təzyiqləri və hücumları nəticəsində quldarlıq sistemi də məhv olur və onun əvəzində, onun yerinə yeni sistem yaranır. Bu sistemi də biz feodalizm sistemi deyirik. Feodalizm cəmiyyətində artıq əsas torpaq demək və vergi münasibətləri dururdu əsas mərkəzdə və burada torpaq öncə demək becərilən torpaqlar azad kəndlərə məxsus idi. Daha sonraki dövrdə hökmdarlar sərkərdələrinə və onlara xidmət edən digər şəxslərə torpaq paylamağa başladı və bu torpaqlar get-gedə feodalların əlinə keçdi. Amma eyni zamanda bu feodallarda çalışanlar da kəndlilər idi. Dolayısıyla feodallarla kəndlilər arasında torpaq və vergi münasibətlərinin ümumi sisteminin formalaşması nəticəsində feodalizm cəmiyyəti meydana gəlir və feodalizmin ilk xüsusiyyətləri də bilirsiniz ki, şərqdə meydana gəlmişdi. Feodal münasibətləri ilk öncə Çində, Hindistanda, İranda, o cümlədən Azərbaycan ərazisində meydana gəlmişdi. Və Azərbaycandakı feodalizmin Avropadakı feodalizmdən də fərqlərini bir daha xatırlatmaq istəyirəm. Bilirsiniz ki, Azərbaycanda feodalizm daha erkən yaranmış və daha uzun müddət davam etmiş və daha gec başa çatmışdır. Daha sonra feodalizmin Azərbaycandakı digər fərqi o idi ki, Azərbaycanda demək olar ki, təhkimli kəndli yox idi, yəni şəxsən aslı kəndli yox idi, amma Avropada kəndlilər təhkimli idilər, yəni şəxsən nəinki torpağa görə, həm də şəxsən feodaldan aslı idilər. Üçüncü xüsusiyyət də odur ki, Azərbaycanda feodalların şəxsi təsərrüfatı yox idi. Bundan əlavə biz ibtidai icma quruluşunu mərhələli şəkildə keçdik və biz o mərhələləri müqayisə etdik. Daş dövrünün, tunç dövrü ilə, eyni zamanda daş dövrünün özündə olan paleolit, mezolit və neolit dövrlərinin müqayisəsini etdik və bir çox oxşarlıqlarını və fərqlərini müəyyən etdik. Daha sonraki dövrdə biz erkən tayfalar və ilk tayfa birlikləri və onlardan sonra da biz dövlət qurumlarının meydana gəlməsini gördük. Və nəhayət, eradan əvvəl 1-ci minilliyin əvvəllərindən başlayaraq Azərbaycanda ilk dövlət meydana gəlir. Bilirsiniz ki, Azərbaycanda yaranmış ilk dövlət Manna dövlətidir. Manna dövləti 3 əsrə yaxın yaşamışdır. Ondan sonra onun süqutundan 2 əsr sonra isə Azərbaycanın cənubunda Atropatena, şimalında isə Albaniya dövləti yaranmışdır. Biz bu dövlətləri də ayrı-ayrılıqda təhlil etdik və onlar arasında da paralellər apardıq və müəyyən etdik ki, onların əsas xüsusiyyətləri nədir. Misal olaraq, Manna dövlətinin ən böyük bizim üçün özəlliyi Azərbaycan dövlətçiliyinin ənənələrini qoymasıdır. Belə ki, bu dövlətin yaranması ilə Azərbaycanda ilk dövlət meydana gəlmişdir, bunu bilirsiniz. Daha sonra deyək, Atropatena dövlətinin yaranmasının əhəmiyyəti odur ki, Azərbaycanda dövlətçi ənənələrinin bərpası ilə yanaşı Azərbaycan xalqının formalaşması prosesi başlamışdır. Və yaxud Albaniya dövlətinin yaranmasının bilirsiniz ki, əhəmiyyətli tərəflərindən biri odur ki, Azərbaycanın şimal torpaqlarında ilk dəfə dövlət meydana gəlir. Ümumiyyətlə, Albaniyanın, Atropatenanın və Mannanın özünə məxsus xüsusiyyətləri var. Bunları da biz keçmiş dərslərimizdə ətraflı sizə demişik. Demək, Atropatena və Albaniya dövləti yarandıqdan sonra biz onların müqayisəsini apardıq və bir çox oxşarlıqlarını müəyyən etdik və daha sonraki dövrdə isə biz kitabımızın son paraqraflarında artıq gördük ki, Azərbaycan öncə cənubu, sonra da şimal hissəsi Sasanilər imperiyası tərəfindən tutulur
və 3-cü əsrdə Azərbaycan bütövlükdə Sasanilər imperiyasının tərkibinə düşür və biz xronoloji olaraq 5-ci əsrə qədər olan hadisələri keçmiş olduq. Və bizim bu illərin son mövzumuz nə oldu? Azərbaycan, yəni keçdiyimiz son mövzuda bəlli oldu ki, Azərbaycan Sasani imperiyasının tərkibindədir. Gələn il siz bu mövzunun davamını keçəcəksiniz və ümumiyyətlə bütövlükdə orta əsrlər dövründə baş vermiş digər tariximizin digər mühüm hadisələri ilə də tanış olacaqsınız. Sonda əziz şagirdlər, bir sıra tapşırıq vermək istəyirəm sizə. Yay boyunca bu tapşırıqları həll eləməyə çalışın və boş qalmayın və çalışın ki, bu il ərzində əldə etdiyiniz bilikləri daha da dərinləşdirəsiniz. Bundan ötürü, məsələn, bir tapşırıq vermək istəyirəm sizə. Siz bu cədvəldən istifadə edib, cədvəlin bir hissəsində hökmdarları qeyd edə bilərsiniz. Məsələn, mən burada göstərmişəm İranzu Atropat və 3-cü Mömin Vaçaqan. Daha sonra sol tərəfdən isə onların daxili siyasətdə və xarici siyasət sahəsində atdıqları addımları qeyd etməyinizi tövsiyə edirəm. Və beləliklə, siz bu hökmdarların həm daxili, həm xarici siyasətini ayırd etmiş olarsınız, həm də eyni zamanda onlar arasında paralellər, oxşarlıqlar aparmış olarsınız. Eyni zamanda bu hökmdarları dövlətlərlə də əvəz etmək olar. Hökmdarların yerinə Manna, Atropatena və Albaniya dövləti də yerləşdirmək mümkündür. İkinci tapşırığım odur ki, kitabımızda olan dövlətləri və kitabımızda olan dövlət qurumlarını, eyni zamanda da ibtidai icma quruluşunun dövrlərini də siz Venn diaqramı ilə müqayisə edə bilərsiniz. Euler-Venn diaqramı şəklində mövzuların müqayisə edilməsi çox faydalıdır və bu, şagirdlərin bilik və bacarıqlarının artırılmasına şərait yaradır. Və nəhayət, üçüncü tapşırımız hadisə-nəticə əlaqələrinin düzgün müəyyən edilməsi ilə bağlıdır. Siz yenə bir cədvəl tərtib edirsiniz. Bu cədvəlin bir hissəsində hadisələr, digər hissəsində nəticələri qeyd edirsiniz. Bilirsiniz ki, hər bir hadisənin bir nəticəsi var. Dolayısıyla, hadisələrin düzgün nəticəsini çıxarmaq, eyni zamanda nəticələrin də hər bir nəticələnmiş hər bir hadisənin də öz bəlli səbəbləri vardır və səbəb-nəticə əlaqələrini düzgün tapmaq tarixin öyrənilməsi yolunda ən vacib məsələlərdən biridir. Yəni, siz ümumiyyətlə səbəb-nəticə əlaqələrini düzgün müəyyən etsəniz, bu tarixi faktların öyrənilməsini sizin üçün daha da asanlaşdıracaq. Beləliklə, siz burada görürsünüz ki, xış əkinçiliyin yaranması bir hadisədir və bunun nəticəsi nədir? Əkin sahələrinin genişlənməsi, əmək məhsuldarlığının artması. Burada nəticə düzgün verilmişdir. Manna dövlətin meydana gəlməsi dövlətçilik ənlərimizin yaranmasına səbəb olmuşdur. Daha sonraki cədvəl sırada mən artıq boşluq qoymuşam. Artıq bunu siz özünüz tapmalısınız. Misal olaraq, Azərbaycan xalqının formalaşmağa başlaması. Bunun səbəbi nədir? Siz artıq bunu özünüz tapacaqsınız. Və yaxud hadisə göstərmişəm, Sasanilərin Azərbaycana hərbi yürüşləri nəticəni artıq siz tapacaqsınız. Və bu siyahını təbii ki, siz artıra bilərsiniz və öz bilik və bacarıqlarınızı daha da dərinləşdirə bilərsiniz. Və sonda xatırlatmaq istəyirəm, əziz şagirdlər, evdə qalın, amma kitabdan aralı qalmayın və təhsilinizə davam edin. Sağ olun. Salam, əziz şagirdlər. Xoş gördük. Bugünkü dərsimizin mövzusu simmetriyadır. Təbiətdə, təsvir incəsənətdə və riyaziyyatda simmetriya. Bugünkü dərsimizin məqsədi simmetriyanın həm təsvir incəsənətdə, həm də riyaziyyatdakı rolundan danışmaqdır. Biz təbiətə göz gəzdirdikdə onun haqqında ilk təəssüratımız belə olur. Təbiət sirlərlə doludur. Nədir bu göz oxşayan gözəllik? Yunan filosofu Platon belə deyirdi, təbiətin sirri hər şeydə ardıcıllıq və nizamın gözlənilməsidir. Bu nizamın harmoniyaya çevrilməsidir və beləliklə bu da tamın tənzimlənməsidir. Tam isə simmetriyadır. Slaytda gördüyünüz kimi təbiətdə bir çox canlı simmetrikdir. Amma bunların ən ideal simmetriyaya uyğun olanı məhz kəpənəkdir.
Mən bu kəpənəyi sizə təsvir etmişəm və göstərirəm. Fikir verə bilərsiniz ki, bu kəpənəyin qanadları tamamilə üst-üstə gəlir və açılanda onun tozcuqları bir naxış yaradır. Və bugün biz sizlə məhz kəpənəyi təsvir edəcəyik. Qeyd etdik ki, simmetriya həm təsviri incəsənətdə, həm də riyaziyyatda mühüm rola malikdir. Məhz Gülnar xanımın qeyd etdiyi kimi canlılardan ən ideal simmetriya yaxın olan kəpənək olduğu üçün biz onu riyazi ölçülərlə, yəni düzbucaqlı koordinat sistemində nöqtələrin simmetriyasından istifadə etməklə şəkilini təsvir edəcəyik. Diqqət edirsinizsə, düzbucaqlı koordinat sistemində A və B nöqtələri Y qoxuna nəzərən simmetrikdir, Y və F nöqtələri, K və R nöqtələri, M və N nöqtələri, eləcə də aşağıda qeyd olunan nöqtələrin hər biri Y qoxuna nəzərən simmetrikdir. İndi isə bu simmetriyadan istifadə edərək Gülnar xanım kəpənəyin təsvirini təqdim edəcək. Hörmətli şagirdlər, kəpənəyin əsas mərkəzi hissəsini indi yaradırıq. Biz iki hissəyə bölmüşük onu. Və aşağı hissəsini. Bundan sonra isə keçirik qanad hissəsinə. Qanad hissəsini çəkmək üçün fikir verirsiniz, qanadı iki yerə bölmüşük. Şaquli xətt üzrə iki yerə bölmüşük. Və Elgün müəllim qeyd etdiyi nöqtələrə görə mən işimi başlayıram. İki tərəfdən mayli ox verərək və sonra isə həmin nöqtələri birləşdirərək, fikir verirsiniz, yarım dairə formasında çəkərək həmin nöqtələri birləşdirirəm. Və həmin hərəkəti sol tərəfdə təkrar edirəm. Sonra isə aşağı hissəsi R və N nöqtəsini birləşdirirəm. Sağ və həmin paralel olaraq simmetrik sol tərəfdə birləşdirirəm. Nöqtələr hazır olduqdan sonra bu işi görmək çox rahatdır. Və aşağı hissələrin nöqtələrini birləşdirirəm. Sonra isə işimi tamamlayıram. Kəpənəyin iki qanadı hazır olduqdan sonra onun baş hissəsi və bığcıqlarını qeyd edirəm. Bığcıqlar da təxminən simmetrik təsvir edirik. Və beləliklə, əziz şagirdlər, kəpənəyin üstündə olan naxışları özünüz evdə təsvir edə bilərsiniz. İki tərəfində də eyni tərzdə naxış təsvir edirsiniz. Kəpənəyin üzərində olan ölçülərin müəyyən miqyasla böyüdülmüş formasında düzbucaqlı koordinat sistemində qeyd etdik və həmin nöqtələr ardıcıl birləşdirməklə kəpənək təsviri alındı. İndi isə Elgün müəllimlə birgə biz biraz da mürəkkəb olan canlı insan təsvir edəcəyik və onun simmetriyaya uyğunluğunu sizə anlatacaq. Yenə də düzbucaqlı Descartes koordinat sistemində, yəni apsis və ordinat oxlarına nəzərən A, B, C, D, eləcə də aşağıda qeyd olunmuş nöqtələrin hər biri insan başında olan məsafələrin müəyyən miqyasla böyüdülmüş formasında tam simmetrik olaraq yerləşdirilmişdir. İndi isə bu nöqtələrin və insan başındakı ölçülərin arasındakı uyğunluğu Gülnar xanım qeyd edəcək. İnsan başı ümumiyyətlə çəkəndə yumurta formasında çəkilir uşaqlar. Yuxarı hissəsi biraz enli, aşağı düşdükcə nazilir. Ona görə Elgün müəllim verdiyi təsvirin üzərində mən insan başını kənar xəttlərini göstərəcəyəm. İnsan başını biz 4 parçaya böldük. Düzbucaqlı koordinat sistemində qeyd olunduğu kimi məsafələrə diqqət etsək, 1, 2, 3 və 4 hissəyə bölünüb. Yenə də biz bunu şəkil alınsın deyə yox, insan başındakı məsafələrin müəyyən miqyasla böyüdülmüş formasında təbii ki, simmetriyanı pozmamaqla çəkmişik. Və diqqət ediriksə, SY, YP və PR parçaları
analoji olarak sağ tarafta da beraber olmakla bölünüb. Digər en üstte olan hissə, Günlar xanım qeyd edəcək, alın hissəsi olmaqla parçalara bölünüb və bu hissedeki mütənasiblik, yəni nisbət ondan ibarətdir ki, şəkil 4 hissəyə bölünüb və bu hissələrin üçü bir-birinə bərabər, kiçik hissə böyük hissənin yarısına bərabər olmaqla bölünüb. Yəni, bizdə şəkildə AB parçası 45, yəni A və B nöqtələri Y oxuna nəzərən simmetrik olmaqla yerləşir. Yəni, bu məsafə 22,5 cm, bu məsafədə 22,5 cm olmaqla tam simmetriyaya bölünüb. Yəni, Y oxu bizim təsvir edəcəyimiz insan başında, yəni onun təsvirində mərkəzi simmetriya oxu rolunu oynayır. Və bu ölçülərə diqqət etsək, bu təsvirin uzunluğu 56 cm olmaqla götürmüşük və bu şəkildə PR, YP və SY parçalarını X ilə işarə etsək, təbii ki, qeyd etdik ki, AC parçası bu hissənin yarısı olduğu üçün onu Y ilə ifadə etsək, X 2 Y-ə bərabərdir. Beləliklə, bütün parçanın uzunluğu X, X, X və Y-in cəmi 56-dır, 3X, üstəgəl Y 56-dır, X-in yerinə 2Y-i ifadədə yazsaq, 6Y üstəgəl Y 56-dan 7Y 56 və nəhayət Y-in 8 olduğunu alırıq. Yəni, Günlar xanımın biraz sonra qeyd edəcəyi alın hissənin uzunluğu, yəni onu ifadə edən parçanın uzunluğu 8 cm, digər parçalar bərabər olmaqla 2 qat olduğu üçün 16, 16 və 16 cm olmaqla verilir. Bu ölçüləri dəqiqliklə qeyd etməyimizin səbəbi, siz özünüz bunu sərbəst olaraq tərtib etməyə çalışsanız, bu ölçülərdən və ya bu ölçüləri müəyyən miqyasla kiçildib və ya böyüdüb istifadə edə bilərsiniz. İnsan üzü təsvir edəndə müəyyən standartlara riayət etməliyik. Məsəl üçün, insan başının hündürlüyünü çəkiriksə, birinci onu çəkirik, yumurta formasında, sonra isə bölgələrimizə aparırıq. Birinci hissə olacaq saç hissəsi və o birisi hissələr üçü də bir-birinə bərabər olacaq. Bu, çənədən buruna qədər olan hissə, burundan qaşa qədər olan hissə və qaşdan alın hissəyə qədər olan hissə olacaq. İndi biz onu yavaş-yavaş mərhələlərlə sizə göstərəcəyik. Deməli, birinci, mən qeyd edirəm burun hissəni. Burun hissəni qeyd etmək üçün sadəcə bir yarım aval bəs eləyər. Ondan sonra əsas mən göz hissələri göstərmək istəyərdim. Gözün harada yerləşəcəyi. Göz ümumi ölçünün tam mərkəzində yerləşir. Yəni, düzbucaqlı koordinat sistemində yazdığımız bu ölçülərdə absis oxu, yenə də necə ki, əvvəl qeyd etdiyik Y oxu həmin o şəklin simmetriya oxu sayıldığı kimi, eləcə də X oxu, yəni absis oxu da həmin şəkildə simmetriya mərkəzi rolunu oynayır. Yəni, gözlərin yerləşdiyi oxu təsvir etmişik. İndi isə mən gözləri təsvir edəm. Gözləri təsvir etmək üçün ilk öncə mən anlatmalıyam, insan başının ümumi enini götürürük, bu yəni qaralama cizgilərin və onu 5 bərabər hissəyə bölürük. Artıq Elgün müəllim onu bölüb. Biz əvvəldən qeyd etdiyimiz ölçü, yəni bu parçanın, P, Q parçasının, o da AB parçası ilə kongruentdir, 45 cm-dir və 45-i şəkildə təsvir olunduğu kimi 1, 2, 3, 4, 5 bərabər hissəyə bölsək, 45/5 bərabərdir, 9 cm almış oluruq. Yəni, hər bir məsafə bərabər olmaqla hissələrə bölündü. Bir də mən dəqiqləşdirmək istərdim ki, insan gözünün arasındakı məsafə onun gözünün eninə bərabərdir. Yəni, iki gözün arasındakı məsafəni 3 bərabər hissəyə bölmək lazımdır. İndi isə gözü çəkməyə başlayırıq. Yəni, gözü çəkəndə və aşağı hissəsini gözü çəkəndə onun göz bəbəyini yarım dairə formasında təsvir edirik, çünki onun bir hissəsi göz qapağının altında qalır.
Sonra isə keçirik qaş çəkməyə. Qaş çəkəndə qaş arasında olan məsafə göz arasında olan məsafədən daha kiçikdir. Və qaşımızı təsvir edirik. Qaşımızı təsvir edəndə onun qalınlığına fikir verir. Kişi qaşıdırsa biraz qalın, qadın qaşıdırsa biraz nazik təsvir edə bilərik. Deməli, qaş təsvir edəndən sonra biz iki gözün arasındakı olan məsafədən şaquli xətt aşağı çəkirik və bu şaquli xəttdən biz tapırıq burun kənarlarında olan pərləri. Məhz bu çəkilən şaquli xəttlər yenə də bizim öz istəyimizə uyğun deyil. Mərkəzi simmetriya oxu seçdiyimiz Y oxuna paralel olmalıdır. Yəni, simmetriyanı pozmamaq şərti ilə, bu məsafə ilə, bu məsafə bərabər olmaqla paralel düz xətlər çəkirik. Və burun xəttlərini artıq çalışırıq ki, qeyd edək. Mən flomasterdən çəkdiyimə görə biraz kubud alınır. İndi isə biz ağız xəttini göstərməliyik. Ağız xəttini göstərmək üçün biz alt dodaqdan bir xətt aparmalıyıq. Yəni, bu xətt burunla çənə arasında olan məsafəni iki yerə böləcək. O nöqtədən xətt çəkirik və insanın dodağını təsvir edirik. Dodaq çəkmək üçün dodağın enini, yəni onun da standartlarına fikir verə bilərsiniz. Göz xəttinin kənar hissəsindən iki dənə şaquli xətt düşürük. Yəni bu xətlər təbii ki, yenə də paralel olmaqla çəkilir, simmetriyanı gözləməklə. Horizontal xəttlə birləşir. İndi isə biz insan başında ən əsas əzalardan biri olan eşitmə, yəni qulağı çəkəcək sizlə. Qulağı çəkmək üçün birinci baş formasını biraz dəqiqləşdirməliyik. Yəni kənar xəttləri biraz azaldaraq çənə sümüyünü formaya salmalıyıq. Formaya salandan sonra bizə qalır qulaq çəkmək. Qulaqsa qaşla gözün arasında olan məsafədən uşaqlar bu xətti görürsüz və burun xəttindən bir xətt uzadaraq qulağı qeyd edirik. Qulağın bir tərəfinə çəkəndən sonra simmetrik olaraq həmin hərəkəti əks tərəfdə edirik. Burunun aşağı hissəsinə qədər gəlirik və birləşdiririk. Əsas işlərimizi qutarandan sonra bizim qalır insanımıza saç vermək. Saç üçün də artıq Elgün müəllim SD nöqtəsini çəkib və onun üzərində biz saç çəkirik. Bu, oğlan və qız olmasından asılı olaraq saçın forması dəyişəcək və yuxarı hissəsindən tağ hissəsini göstəririk. Sonra isə sonda boğaz hissəsini göstəririk və rəsmimizi biraz dəqiqləşdiririk. Onun üçün isə artıq xəttləri silirik. Artıq xəttləri siləndən sonra uşaqlar gözdə biraz dəqiqlik yaradırıq. Və istədiyiniz vaxt qaşı da qalınlaşdıra bilərsiniz, amma hər iki tərəfdən, yəni simmetriya qaydalarına riayət edərək. Sonra da artıq xəttləri silərək rəsminizi bacardığımız qədər tamamlayırıq.
Rəsmimizi tamamladıq. Uşaqlar, ümumiyyətlə, təbiətdə tam simmetrik canlı yoxdur. Amma buna baxmayaraq, vizual görünüşdə biz onu simmetrik görürük. Çox rəssamların əsərlərində simmetriya çox gözəl təsvir olunub. Bu, əsas intibah dövrünün rəssamlarına aiddir. Leonardo da Vinci, Michelangelo, bunlar təsviri incəsənətdə simmetriyanın əsas yaracılarındandır. Məsəl üçün, Leonardo da Vinci'nin Gioconda əsərində gördüyünüz kimi, onun mərkəzi nöqtəsindən 2-3 bucaq keçir. Və şəklə diqqət etsəniz, bu 3 bucaqların hər birinin kəsişmə nöqtələrində nöqtələr arasındakı məsafələr, yəni mütənasiblik əmsalı gözlənilir. Yəni, 3 bucaqların bir-biri ilə kəsişmə nöqtələri sırf simmetriya qanununa tabidir. Həmçində Leonardo da Vinci'nin Madonna Litta əsərini göstərə bilərik misal kimi. Bundan başqa, ən dahi heykəltəraş və rəssam olan Michelangelo Buonarroti-ni misal çəkmək istəyərdim. Michelangelo'nun məşhur Sixtin kapellasının tavanında olan gözəl rəsimləri buna misal kimi götürə bilərik. Sixtin kapellası ideal şəkildə 9 bərabər məsafəyə bölünüb və bu məsafələrin içində Allahın bəşəriyyəti yaratmağa təsvir olunub. Həmçinin də Lorenzo Medici'nin qəbirüstü məqbərəsini sizə misal çəkə bilərik. Bundan başqa uşaqlar, təsviri incəsənətin əsas növlərindən biri olan memarlıqda da məhz simmetriya özünü göstərir. İstər qədim zamanlarda, istərsə də müasir dövrdə, memarlıqda simmetriyanın rolu daha mühüm olmuşdur. Bunlara misal olaraq Tac Mahal sarayını, Notre Dame kilsəsini, Romadakı müqəddəs Piotr kilsəsini, Parisdəki Eyfel qülləsini və doğma Bakımızdakı kristal holu göstərmək olar. Beləliklə, uşaqlar, simmetriyanın təsviri incəsənətdə necə böyük rol olduğunu gördünüz. Təsviri incəsənətin bütün növlərində, memarlıqda, boyakarlıqda, qrafikada, həmçinin də dekorativ tədbiqi sənətdə və heykəltıraşlıqda çox böyük rolu var. Həqiqətən də ətraf aləmə göz gəzdirdikdə, gözümüzü oxşayan, zövqümüzü oxşayan, bizə xoş gələn bütün görüntülərin əsas səbəblərindən biri simmetriyadır. Riyaziyyat incə sənətin bütün gözəlliklərini özündə əks etdirən incə sənətdir. Sağ olun. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.